göre ve kökünüzü dedelerinizin Azerbaycan'da elədiklerini bilmediğinizde göre bu vəziyyətdə danışırsınız. Ve tez-tez deyirsiniz ki, ailə hakimiyyətidir, ailə hakimiyyətidir. Azerbaycan dövlətçiliyi əsrlər boyu, minillər boyu ailə hakimiyyəti ilə qurulub. Ve dünyanın aparıcı dövlətleri de, demokratik dövlətleri de ailə hakimiyyəti üzərində qurulub. Kraliyet üzərində qurulub. Böyük Britaniya krallığı, İspanya krallığı, Belçika krallığı. Bəs onlara ne deyək? Parlamentar respublikadır. Ve Azerbaycan tarixen aile hakimiyyeti üzerinde kurulub. Səfəvilər dövləti, Əfşarlar dövləti, Qacarlar dövləti, Midya dövləti, Atabeylər dövləti, Ağqoyunlar, Qaraqoyunlar dövləti. Biz onların varisləriyik də. Bu ne yanaşmadır? Azerbaycanda aile hakimiyyətidir. Azerbaycanda bank şirkətleri bir ailənin hakimiyyəti. Azerbaycanda zaten ailəsiz bir cəmiyyət təsəvvür edirsiniz mi? Nədir? Tayfa halında yaşamalıyıq. Qəbilə halında yaşamalıyıq. Ərəblər kimi yaşamalıyıq. Bu nə yanaşmadır? Bu adamların nə tanrıçılıqdan xəbəri var, nə şamanizmdən xəbəri var, nə ateşpərəslikdən xəbərləri var, nə kitabı Dədə Qorqud dastanlarını oxuyublar, nə Koroğlu dastanlarını oxuyublar, nə Oğuz xan dastanlarını oxuyublar. Nə Bozkır'ın türeyişi dastanı. Heç nə oxumayıblar, gəlib bizə ağıl qoyurlar. Sizden mi caz almalıyıq, necə quracağımız? Necə bir cəmiyyət, necə dövlət quracağımız? Azərbaycan xalqı öz şüurlu seçimini eləyib. Nədir materializm olmalıdır Azərbaycanda? Ateizm olmalıdır Azərbaycanda? Şimali Koreya olmalıdır Azərbaycanda? Şimali Koreya sosialist bir dövlətdir. Komünist bir dövlətdir. Orada başka heç bir partiya yoxdur. Azərbaycanda məyər yoxdur partiyalar. 92-93-cü illərdə hakimiyyətdə olmuş Xalq Cəbhəsi Müsavat Partiyası var. Və Müsavat Partiyasının ofisi var, qərargahı var. Xalq Cəbhəsi Partiyası da uzun illər Rusiyaya xidmət elədiyinə görə və anarxizmə xidmət elədiyinə görə pasportları yoxdur. Anarxistlerin pasportları olmur axı. Vəsiqələr olmur. Yəni bu nə baxışdır? Bu nə bolşevik təfəkkürüdür ki, hamı az yaşamalıdır. Və bu bolşevizm təfəkkürüdür. Kapitalizm quruluşunda heç kəs oliqarx olmamalıdır. Heç kəs varlanmamalıdır. Sanki varlara bir nifrət var. Və dünyanın aparıcı ölkələrində bank sektorları məhz böyük siyonist ailələrin əlində olur. Onların əlində olsun, deyirsən. Rothschild'in, Guferlerin, Soros'un, ailəsinin əlində olsun. Siz elə bir cəmiyyət istəyirsiniz. Zaten Gürcüstanda, Ukraynada böyük şirkətlər onların əlindədir. Fed özü kimin əlindədir ki? Və Amerika Birləşmiş Ştatlarının rəsmi valyutası olan dollar kimin əlindədir ki? Siz bu qədər axmaq, bu qədər savadsızcasına necə danışa bilərsiniz? Azərbaycan dövlətinin nəzarətində olmalıdır. Kimin nəzarətində olmalıdır ki? Ayrı-ayrı xarici transferlik kooperasiyaların BP şirkətinin əlində olmalıdır. Azərbaycan sərvətləri başqa xarici şirkətlərin əlində olmalıdır. Sömürülməlidir Azərbaycan. Azərbaycan müstəqil dövlətdir. Əlbəttə ki, Azərbaycanın varlı, zəngin insanların əlində olmalıdır. Azərbaycanların əlində olmalıdır. Da kimin əlində olmalıdır ki? Və Əliyevlər, Paşayevlər Azərbaycanda yaşayır da. Azərbaycanlıdırlar da, Azərbaycan türküdürlər da. Naxçıvanlıdırlar da, Naxçıvan haradır ki, Azərbaycan torpağı deyil. Və biraz da o yana keçsək, Qərbi Azərbaycanlıdır da, ora bizim tarix torpağımızdır da, İravan mahallandır da, Qarakilsədən də. Kimlərlə də olmalıdır ki? Bu nə məntiqdir, bu nə baxışdır, bu nə bolşevik baxışıdır. Və bu təfəkkürün nə qədər yad olduğunu, təfəkkürdə nə qədər manqurtlaşma olduğunu göstəricisidir də. Və Türkiyənin sərvətləri, Türkiyənin bütün o şirkətlər hamısı xarici sərmayələrin əlindədir. Və bunu təmin edən Adnan Menderes, Turqud Özalı ittiham eləmirsiniz. Azərbaycan dövlətini ittiham edirsiniz. Bu nə bolşevik təfəkkürüdür? Yəni mən həqiqətən bu qədər savadsız, bu qədər geri zəkalılığı mən heç yerdə görməmişəm.
Xaricə qaçmışsınız. Oturmuşsunuz oradan danışırsınız. Və burada ola ola çıxıb Azərbaycanı müdafiə eləyə bilmirsiniz. Heç orada da müdafiə eləmirsiniz. Ya Azərbaycan bayrağını yığışdırın da onda. Elə Rusiyanın bayrağını asın rahatça. Deyin ki, mən Sovet hökumətini istəyirəm. Mən Sovet hökumətində yaxşı yaşayırdım. Sovet hökumətində mən varlanırdım, yaxşı yaşayırdım. Fəhlə idim, işçi idim. Sən fəhlə babasan da. Deyirsən ki, mən o vaxt yaxşı yaşayırdım. Sən necə yaşayırdın? Varlığın əlindən alırdılar, sənə verirdilər. Robin Hood kimi. Çapıb talayırdılar da. Həmin o dövrdə qulaq adı ilə hamısını göndərdilər Sibirə. Onu istəyirsiniz. Və belə bir şey, belə bir dövlətmi olar? Bu dövlətmidir o? Elə bir hərəkət, totalitar bir cəmiyyət. Totalitar cəmiyyət istəyirsiniz. Və ona görə də savadsızların bu cür mənasız və düşük-düşük fikirlər səsləndirilməsini mən heç cür anlayamıram. Və tez-tez gündəmə gətirir. Kəndiri, Xocalı, Ağdərə, Laçın dəhlizi Rusiyanın işğalı altındadır. Niyə onu azad eləməmişsiniz? Gedin onu Ayaz Mütəllibovdan soruşun. Gedin onu Rəhim Qaziyevdən soruşun. Gedin onu Rövşən Cavadovun yaxın silahdaşı olan Əlikam Hümbətovdan soruşun. Onlar ordunun komandirləri idilər də. Müdafiə Nazirliyində işləyirdilər də. Gələr də azad eləyərdilər də. Hakimiyyət onlardaydı da. Bütün Ayaz Mütəllibov əlindən aldılar, Elçibəyin əlindən aldılar hakimiyyəti. Gəlib alardılar da. Niyə almadılar? Seyfəli poligonunda ordunu geri çəkib məhz Elçibəyə qarşı qiyam qaldırır. Kim idi? Niyə qaldırırlar qiyamı? Çünki Azərbaycan Rus ordusunu çıxarmışdı. Ona görə bugün Azərbaycan ərazisində Rus ordusu var. Bakıda, Lənkəranda, Qubada, hansı ərazidə Rus ordusu var? Və Şuşanda Rus kazarması yaradılmasının səbəbkarı elə Rusiyanın özüdür. Rusiya hansı bir əraziyə girib oradan çıxıb ki? Və tez-tez deyirlər ki, Rusiya niyə Azərbaycan ərazisinə gəlib? Birincisi, Rusiya Azərbaycan ərazisinə gəlməyib. Ermənilərin işğalı altında, ermənin tapdağı altında olan əraziyə gəlib. Və Şuşa şəhərinə gəlməsini də biz qınamışıq. Etirazımızı bildirmişik. Bu, Azərbaycanın suverenliyinə, Azərbaycan dövlətçiliyinə, Azərbaycan ərazi bütövlüyünə təhdiddir. Bunu etirazımızı bildirmişik. Daha nə istəyirsiniz? Bəyanat da vermişik. Daha nə istəyirsiniz? Biz öz seçdiyimiz, öz səsimizlə prezident olan adamını eləyə çıxaq. Siz bundan görməyiniz. Gözünüzdə qalacaq o. Ona görə ki, əhaliniz 70%-i, 80%-nin səsini alaraq və demokratiyadan danışırsınız. 70% səs, 80% səs alan adamı harada görmüşsünüz ki, devirsinlər və yaxud onun əleyhinə danışsınlar. Qarab hansısa bir torpaqları azad eləyən Fatihə sən gedib qiyam qaldırasın. Harada görmüşsünüz bunu? Elə bir tarixi hadisə baş veribmi? Və ona görə də bu adamların səviyyəsi, düşük-düşük